Salam hər vaxt dostlar, hörmətli izləyicilərimiz. Bu gün sizə Xırdalanda, tam mərkəzdə Techcom-un yaxınlığında belə bir gözəl iki otaqlı mənzil çəkib göstərəcəm. Mənzilimiz klassik iki otaqdır, 55 kvadratdan ibarətdir. Yer gördüyünüz yer isti poldur. Hazır metlaq varsa, yəni ora isti poldur. Bura mənzilimizin yataq otağıdır. Belə bir geniş yataq otağı var. Mənzilimizdə qaz, su, işıq daimidir. Geniş bir mənzildir. Klassik iki otaqlıdır. Yerləşmə yeri də çox yaxşı yerdir. Düz Techcom-un yaxınlığında, Araz Marketin yanında və buradan keçirik. Burada yerləşir qonaq otağı. Qonaq otağı yerləşir. Belə bir qonaq otağı var. Qonaq otağından balkona çıxış da var. Dörd mərtəbəli binada yerləşir. Və buradan balkona. Belə bir balkonu var. Qazın sayğacını görürsünüz. Təzə bazara da yaxındır. Gördüyünüz o binaların yanı Təzə bazardır. Məktəbə, bağçaya da yaxındır. 2 nömrəli, 9 nömrəli məktəbə, bağçaya. Bura oldu mənzilimizin qonaq otağı. Gözəl təmir olunub. Burada yerləşir mətbəx. Mətbəxin də yeri teopop oldu, istip oldu. Kombinin yeri quraşdırılıb burada. Mətbəxin də normal ölçüdədir. Yəni gördüyünüz kimi hər bir otağın öz sərbəst pəncərəsi var. Yəni klassik iki otaqlı mənzildir. Düzəlmə deyil. 4 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Burada isə yerləşir sanitar qovşağı, aksesuarlar da qoyulub. Marşrut 119 nömrəli marşrut düz binanın qarşısından keçir. Sənədi müqavilədir, yaxın 2 ay ərzində kupça da veriləcək. Bina yeni tikilidir, binada yaşayış var. Əlavə mənzillə bağlı nə sualınız olsa, nömrə olacaq. Sən şurub ətraflı məlumat alıb, gəlib mənzilimizə baxa bilərsiniz. Digər yeni videolarımızı izləmək üçün kanalımıza abunə olub, videolarımızı bəyənməyi unutmayın. Bugünə bu qədər, sağ olun.